Bir de senden almış. Biz buraya niye gelmişik? Bilirim, bilirim. Gözümüzün ağı qarası bircə dənə oğlumuz var. Biz də onun xoşbəxt olmasını istəyirik. Sadəcə, bəxti gətirməyib oğlumun evlilikdə. Bu dəfə demişəm ki, oğlum üçün gəlinimi özüm seçəcəm. Laf yaxşı. İnşallah oğlum üçün toy eləyib, gəlinini də götürüb Rusiyaya gedəcək. Nə? Mən elə bildim ki, toydan sonra Kazım Bakıda yaşayacaq. Yo, biz burada qalmayacaq. Ki, nə tər məsləhət elə də olsun. Rəhlə, Leylini görmədim. Haradadır o? Leylini çağır gəlsin. Rəhlə, get Leylini çağır gəlsin. Leyli, kızım. Leyli! Gəl. Maşallah, kızımız da ay parçasıdır. Gözəlim. Nə desən, kızım? Kızım, keç otur. Leyli, keç otur. Leyli! Siz Allah bağışlayın. Kız bugün özünü yaxşı hiss eləmir. Eybi yox, mən bu saat onu bura gətirərəm. Yox, lazım deyil, əziyyət çəkməyin. Biz belə görürük ki, sizin qız heç hələ getmək istəmir. Yox, siz nə danışırsınız? Mən bu saat onu bura gətirim, sizdən üzr istəsin. Yox, sağ ol, gedək.